Burada əsas məsələ nəqliyyat vasitəsinin texniki sazlığıdır. Yəni hər bir nəqliyyat vasitəsinin sahibi, sürücü bilməlidir ki, qış rejimində, qış fəslində nəqliyyat vasitəsi istismar edirsə, mütləq həmin nəqliyyat vasitəsinin təkər şin mexanizmi, sükan idarəetmə mexanizmi, xarici işıq cihazları, şüşə sirgəciləri və digər vacib olan elementlər saz vəziyyətdə olmalıdır. Əgər belə nasazlıqlar aşkar edirlərsə, dərhal təxirə salınmadan, ləngimədən bu nasazlıqlar aradan qaldırılmalıdır.